Bir qrup kəri hökumət təşkilatı Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin dünyada dini azadlıqların vəziyyətinə dair illik hesabatına etiraz bəyanatı qəbul edib və bildirilib ki, hesabatda ölkəmizin dini və mədəni obyektlərinin, xüsusən də azad edilən ərazilərin mühafizəsinə səhlənkər yanaşıldığı göstərilməklə təhrifə yol verilib. Ermənilər tərəfindən dağıdılan və ya donuz tövləsinə çevrilən yüzlərlə məsciddən isə bəhs edilmir.